Meraya sistem açıcılar çağrı efirde de telefonlarımız da açıldı. 510-02-04 ve 69-74 SMS ünvanımız açıldı. Mövzumuz bugün prostat adenomasıdır. Gələn mövzumuz isə şübhəsiz ki, dedik, iltihabı proseslər, yəni allergiya ilə bağlı olacaq. Həmçinin də demək, fəsillərlə əlaqədar keçidlərdə görürsən iltihab prosesləri də ora daxil edəcəyik. Yəni belə bir geniş mövzuda danışacağıq. Şübhəsiz ki, mütəxəssislər də dəvət edəcəyik. O ki qaldı Herbaflora şirkətinin məhsullarına. Herbaflora şirkətinin məhsulları bütün apteklərdə olmaqla bərabər həmçinin fitoklublarda da müəyyən məhsullar təklif olunur. Məsələn, Herbaflora firmasının məhsullarını gedib fitoklublarda topdan satış qiymətinə ala bilərsiniz. Belə ki, 30 adda müalicəvi çaylar, şəkər xəstələri üçün, ondan sonra ümumiyyətlə insan sağlamlığı üçün lazım olan bütün müalicəvi salatlar təşkil, bir çox müalicəvi salatlar təklif olur, məcunlar təklif olur. Yəni Herbaflora şirkəti bugün artıq çeşidlərini artırmış və sayını, məhsulların fitoklublarda olan sayını artırmışdır. Bundan başqa, demək, kişi və qadın sorunsuzluğu üçün təbii dərmanlar da fitoklublarda mövcuddur. Belə ki, gedib ala bilərsiniz. Fitoklubların nömrəsini bir daha xatırladıram. 561-85-01-012 561-85-01 012-492-23-46 və 012-492-29-53-də Bənövşə Yaşıl Aptekrin nömrəsidir ki, bu məhsulları əgər əldə eləmək istəsəz, elə Bənövşə Yaşıl Aptekrinə də müraciət edə bilərsiniz. Belə əziz tamaşaçılar, bizim telefonlarımız 510-02-04 və 69-74 SMS ünvanımız açıqdır. Alo. Alo. Bəli. Salam. Əleyküm əsalam. Bağışlayın, mən bilmək istəyərdim. Siz biraz televizorun səsini azaldın ki, biz də sizi tam yaxşı eşidək. Buyurun. Mən bilmək istəyərdim ki, təzyiq üçün bizə bir çay adı deyərdiniz də. Nə üçün? Təzyiq üçün. Yəni təzyiq sizdə yuxarı olur da. Yəni. Məndə yox, yoldaşımdadır. Yoldaşda yuxarı olur, ona görə biz... Hə, oldu, aydındır. Sualınız buyurun, Ulus xanım. Xanım, yəqin ki, siz yoxlatdırmışsınız. Ümumiyyətlə, yoldaşınızda əsəbdir, qaraciyərdir, böyrək xəstəkləri. Bunlardan hansı var? Alo. Alo. İkinci telefonu da qəbul edək. Yoxdur, ikinci telefon. O zaman, buyuruz. Təzyiqə görə indi sual verdik ki, o təzyiqə... Bu əslində düzgün deyil. Yəni, bunu dərmana biz... Dərman qəbul edəndə deyə bilərik ki, təzyiqə görə hansı dərmanı qəbul edəndə. Amma bitkiləri seçəndə daha yaxşı olar ki, o istəyirsə müalicə olunmaq. Yəni, bitkilər demək olar ki, simptomları yox. Dərman simptomu götürür. Yəni, xanım, anı olaraq. Amma bitki ümumiyyətlə xəstəliyi dərmanə müalicə edə də köməkdir. Ona görə bitki geç kömək edir, amma xəstəliyi müalicə edir köməkdir. Yəni, simptomları elə də dərman kimi tez götürmür. Ona görə də yaxşı olardı ki, yəni, xanım tez dəstəyi astı. Yəni, biz əslində bilməliyidir, bunda təzyiq hansı mənşəlidir, damar mənşəlidir. Yəni, düzdür, indi təzyiq əslində ilə damarın xəstəliyidir, amma ona səbəb olan vasitələr var. Ona görə böyrəklərində bilməliyik, böyrəklərində vəziyyət nəcürdür. Bəzən böyrək mənşəli olur, bəzən həmin şəxsdə ateroskleroz olur, sklerozlaşma gedir. Onun səbəbindən olur, qaraciyər səbəb ola bilər təzyiqin əmələ gəlməsinə. Ona görə bunu daha bilsək, sonra bir də xəstənin çəkisidir ümumiyyətlə. Biləndən sonra biz ona daha yaxşı kömək edərik. Amma ümumiyyətlə belə bir istifadə edirik nə verə bilərik ona? Öksotu bitkisi dəmləsini istəyir. Bəli, burada öksotu bitkisi var bizim stolumuzun üstündə. Çox yaxşıdır. O nəyə kömək edir? Öksotu bitkisi həm böyrəklərə kömək edəcəkdir. Yəni, böyrəyin süzmə qabiliyyətini artıracaqdır. Böyrəkdə əgər daş varsa ona ziyan etməyəcəkdir. Həmsi diqqovucu təsiri vardır. Yəni, o mənada təzyiqi sala bilir. Eyni zamanda qan dövranını bərpa edir. Öksotun o xüsusiyyəti var. Ona görə də öksotu təzyiqə kömək edir. Bir də damarlarda əgər sklerozlaşma, tıxaclar əmələ gəlirsə, həm də onu təmizləyir. Buna görə elə bütün yığımlarda, mən məsələn təzyiqə görə bütün yığımlarıma mütləq öksotunu mən istifadə edirəm. Bir də bataqlıq qurucu otu adlanan bir bitki var ki, o da elə sırf damarları genişləndirir və təzyiqə aşağı salır. Yəni, bundan istifadə edə bilər. Bir də yığımlardır. Yəni, yığımlar da Herbafloranda var. İndi yəqin Elnur həkim deyəcək təzyiqə görə ümumiyyətlə bizim də var yığımlarımız. Amma şikayəti dəqiq məlum olsa, böyrəkləri, qaraciyəri, yəni biz əsas onu nəzərə alaraq... Təzyiqin səbəbi məlum olmalıdır, doğru deyirsiniz. Deyə bilərik. Təşəkkür edirəm. Elnur doktor, buyurursun. Təzyiqə aşağı salmaq üçün, yəni müalicə kimi,
müalicə kursu götürə bilər Tiakart çayı ilə. Tiakart çayı təzyiqin normallaşması üçün, stabilləşməsi üçün nəzərdə tutulmuşdur. Tiakart çayın qəbul edən zamanı həmçinin xolesterin miqdarını tənzimləyəcəyi, həmçinin böyrəklərdə əmələ gələn təzyiqi artıra bilən faktorların əleyhinə təsir göstərə biləcək və sidik qovucu, sakitləşdirici bitkilərdən ibarətdir. Tiakart çayın qəbul edən zaman, yəni təzyiqə baxsa təzyiq biraz da yuxarıdırsa, onu belə eləmək olar. Tiakart çayından bir paket, sedativ çayından bir paket kompleks şəkildə eyni stakanda dəmlənilir və elə eyni qaydada bir ay müddətində istifadə olunur. Bu həm sakitləşdirici effektinə görə, həm ümumiyyətlə kişilərdə daha çox neyrosirkulator distaniya fonda da əmələ gələ bilər, həm ürəyin fəaliyyətinə təsir göstərə biləcək və digər təsirlər nəzərə alsaq kompleks şəkildə effekt ola bilər. Təşəkkür edirəm. Yəni, insanlar o tiakart çayını alarkən çaşmasınlar ki, tutaq ki, burada ürək şəkili biraz bəzən şeyirir. Ürək şəkili var üstündə əsasən ürək üçün nəzərdə tutulub, yəni təzyiq üçün də çox gözəldir. Ümumiyyətlə, təzyiq xəstəliyi olan adamlar yaxşı olardı ki, bunun dəqiq səbəbini aydınlaşdırsınlar, amma şolaqlardan təmizlənmək barədə keçən verilişlərimizdə danışmışdıq. Şübhəsiz ki, belə insanların damar divarlarında çökmələr, xolesterin yığılmaları və s. ola bilir. Ona görə də yaxşı olardı ki, elə, məsələn, zirinc dəmləmələrindən istifadə eləsinlər, limondan geniş istifadə eləsinlər. Adı gündəlik həyatda biz həmişə bunu deyirik, sirkədən, biz sirkəni elə unutmuşuq, bu sirkə həyatımızın vacibə 3 şey var, demək, duz, sirkə, şəkər. Məsələn, bunların ikisindən az istifadə eləmək lazımdır, amma sirkədən daha çox istifadə eləmək lazımdır. Belə ki, turşular bilirik ki, həm duzları, həm daşları əridə bilir. Buna görə də bundan geniş istifadə eləmək lazımdır. Məsələn, görürsən ki, damarlarda qaralmalar, ayaqlarda qaralmalar olur. Bunda sirkə kompresləri özü də yaxşı təsir göstərə bilir. Həm daxilə, həm də sirkədə olan tutmalar, sirkə tutmaları duzsuz çox yaxşı təsir görür. Bunu nəzərə alaraq məsləhət görürəm ki, ev sirkəsindən, xüsusən də alma sirkəsindən geniş istifadə eləyəsiniz. Məsələn, əgər təzyiqi anı olaraq salmaq istəyirsinizsə, o zaman gicgahlara, alın nahiyəsinə və ayağın altına sirkə sürtüldükdə təzyiq aşağı düşə bilir. Və yaxud da xardal vannaları təşkil olunur, xardal vannalarına ayaqlar salınır, yenə də təzyiq düşür. Amma bu müalicə vasitəsi deyil, o anı olaraq təzyiqi salmaq. Şübhəsiz ki, dediyim kimi, əvvəlcə səbəbini öyrənmək, sonra isə müalicə etmək lazımdır. Alo? Alo? Bəli. Alo? Bəli, eşidirik sizi, xanım. Salam, Fikrət müəllim. Əleyküm əssalam, xanım. Mənim sualım, iki sualım var sizə, mümkünsə. Aha. Biri dizbakterioz haqqında, Ulus xanımın dizbakterioza görə müalicəvi otlar istifadə eləmək istəyirəm. Bəli. Diz bakteriyacı. Müalicə eləmiş ki, xeyri yoxdur. Bir də, neynə müalicə eləmişsiniz? Dərmanlarla? Dərmanlarla, bəli. Buyuruz. Bir də qızım, 4-5 yaşında uşaq var qızımın. Bəli. Amma qızımın südü kəsilmir. Yenə də ondan xarş edirəm, Ulduz xanım mümkünsə bir söz desin mənə. Südü kəsilmir? Bəli, südü kəsilmir. Oldu. Bu da ona güclü baş ağrılar verir. Aynı 5 yaşı var, başa sürür. Uşağın 5 yaşı var, südü kəsilmir. Yəni, indi özünə cəndə süd davam edir. Ona görə də bu da deyir, kəskin baş ağrılar verir. Buyuruz. Disbakterioza görə, yəqin ki, uşaqdan söhbət gedirdi. Bilmirəm, ya özünə fərqi yoxdur. Xeyr, xeyr, böyükdür. Ha, böyük adamdır, fərqi yoxdur. 30 yaşında. Yəni, mütləq, yəni parazitlərdir, həzm sistemi yoxlanmalıdır. Yəni, onun nəticəsini gətirin və onun nəticəsinin əsasında biz sizə bitki yığımı hazırlayıb verək. Və yaxudsa biorezonans üsulundan gəlin, keçin, orada yoxlanın, orada məlum olacaq sizdə. Bağırsaqda mikroflora nə cürdür, hansı patogen mikroplar var, ibtidailər, parazitlər. Mədaltı vəzin fermentləridir, ümumiyyətlə, qaraciyər ötüksənsi, yəni əsas bunlardır. Bunların fəaliyyəti haqqında, yəni çox dərindən də olmasa, ümumi məlumat aldıqdan sonra biz biləcəyik disbakteriyozun səbəbi nədir və bu səbəbi aradan götürməklə onu müalicə edirik bitkilərlə. Bitkilər də yığanda mütləq həmin o hardakı qırılma gedib, yəni hardakı xəstəlik var, həmin orqan, həm müalicə olunur, eyni zamanda bağırsaqların mikroflorası bərpa edilməklə birlikdə. Ona görə də yəni, bitkilərlə, düzdür, bu da müəyyən vaxt tələb edir. Bəzən olur bir ay, iki ay, eyni zamanda da immunitetə qarşı nəsə veririk. Yəni, müalicə oluna bilərsiniz, xanım. İkinci sual isə südün kəsilməsi ilə bağlı. Yəni, o niyə indiyə qədər ginekologa müraciət etməyib? Yəni, dərmanlar da bunun yəni, müalicəsi var. Bəli, var kamfora preparatları var müxtəlif. Yəni, onlardan yazırlar ginekologlar, içirlər, süd kəsilmə olur.
Bitkilərdən də deyə bilərdim, qardal saçanla istifadə etsin. Dəmləsin, bir müddət istifadə daxilə qəbul etmək lazımdır, kömək edəcək südün kəsilməsinə. Təşəkkür edirəm. Elnur Həkim, buyurunuz. Bəli, qeyd olunduğu kimi, disbakterozu yaradan etioloji səbəbi aradan götürmək lazımdır. Yəni, o dəqiqləşdirəndən sonra etioloji səbəbi əleyhinə müalicə aparmaq daha asandır. Disbakterioz xəstəlik deyil demək olar ki, yəni, bu xəstəliklərin nəticəsidir. Amma hansı xəstəliyin olmasın dəqiq biləndə disbakterioz tam müalicə olunur. Amma yoxsa sadəcə disbakteriozu müalicə eləmək istəyiriksə, o yenə də orqanizmdə disbakterioz hallarından özünü göstərə biləcək. Disbakterioz asan əmələ gələ bilən bir proses deyil. O bağırsaqda bizə lazım olan saprofit bakteriyaların məhvinə gətirib çıxarıla bilən bir proseslər nəticəsində yaranır. Həmçinin bəzi parazit infeksiyaların və digər mikroorqanizmlərin olması fonunda, sonra öt küsəsinin qaraciyərdə hansısa bir xəstəliklər olduqda bu proses şiddətlənə bilir, arta bilər. Ona görə bu zaman yaranır malabsorpsiya sindromu. Malabsorpsiya sindromu da nəyə gətirib çıxarda bilir? Yağda həll olan vitaminlər, bizə lazım olan vitaminlər, K vitamininin sintezi pozulur və bunlar ümumi şəkildə orqanizmi kəskin aralamaya kimi gətirib çıxarda bilər və bu ikincili başqa bir xəstəlik üçün də bir rezervuar ola bilər. Ona görə yaxşı olar ki, tam hansı xəstəlik fonunda əmələ gələn disbakteriozu aydınlaşdırsınlar, həkim qastroenteroloqa müraciət etsinlər, analizlər verilsin və infeksiyalardan, bağırsaq infeksiyalarına şübhə varsa və istisala meyilliyi varsa, Herbaflor şirkətində istehsal olunan qastren çayından istifadə etmək məsləhət görür. Qastren çayından əgər, yəni adətən bağırsaq infeksiyalarından istisal çox olanda imalə edirlər, amma bu zaman disbakterioz varsa, bağırsaq infeksiyalarına əlaqədar qastren çayını daxilə qəbul etmək məsləhət görülür. Təşəkkür edirəm. Bundan başqa Herbaflor şirkətinin yığımları da var. Yəni, mədə bağırsaq üçün yığımları da var. Yəni, bunu da yaddan çıxarmayaq. Elə insanlar var ki, daha yaxşı olur ki, dəmləmə şəklində istifadə edir. Elə insanlar var ki, tutaq ki, iş adamıdır, təcili surətdə çay şəklində. Ona görə həm qastren çayından, həm də mədə bağırsaq üçün yığımlardan istifadə etmək olar. Bizim telefonumuz 510-02-04-69-74 SMS ünvanımız açıqdır. Alo. Alo. Bəli. Salam Fikrət müəllim. Əleyküm əsalam. Mənim sualım sizədir. Qaraciyərdən əməliyyat olmuşam, bir də öddən. Öddən 3 ayda əməliyyatdan çıxmışam, amma ayaq yolu verir. Bir də qaz əməliyyatı. Yəni, ödü götürüblər də sizdə? Aha, götürüblər. Qaş var idi, götürüblər. Bir də qaraciyərdən əməliyyat olur. Bir də qaraciyərdən. Qaraciyərdən öddən qabaq olmuşam, üzrə bir ildir. Amma öd üzrə də 3 aydır. Öddən... Və sizdə diareyalar baş verir, qarın ağrılar baş verir? Bəli, bir də qaz əmələ gəlir. Bir də köp əmələ gəlir. Mən kartof soku içirəm. O necə? Boranı soku, kartof soku. Balğabaq soku da içirsiniz, kartof şirəsi də içirsiniz. Sonra yeməkdə məsələsi, yemək məsələsi, burada əsas menü yemək məsələsidir. Yemək məsələsində düzgün əməl eləmək lazımdır, çünki artıq sizdə öd yoxdur. Və qaraciyərdən bilmirəm nədən əməliyyat olunmuşdur. Hansı xəstəlikdən əməliyyat olunmuşdur? Hemangioma, qaraciyər. Hemangioma. Hemangioma. Təşəkkür edirəm, çox sağ olun. Elnur Həkim, buyuruz. Yəni, maralıdır. Yəni, hemangioma xoş xəstəlik şişdir. Almanyada məsələn bəzən deyirlər ki, xaldır da, yəni qaraciyərdə xaldır. Yəni, əslində əl vurulmur. Yəni, ola bilər ki, başqa bir. Məsələn, qadınlarda kontraseptiv qəbul etdiklərinə görə hepatik adenoma olur. Onda da kontraseptiv kəsirlər, elə bitki dəmləmələrindən, qaraciyəri qoruyucu təsirə malik olan bitki dəmləmələrindən istifadə edib, onun qarşısı alına bilir. Yəni, ola bilər ki, başqa bir proses də qoşulub deyə əməliyyat olunur. O da böyümə gedirmiş. O da mı ola bilər? Yəni, adətən, məsələn, ona əl vurma, hemangioma heç bir şey edəm deyil. İndi belə deyək ki, qaraciyər və öd həzmin əsas hissəsini təşkil edən orqanlardır. Və bunlar ikisi də necə deyək, zədələniblər, təsir altına düşüblər. Bu zaman daimi olaraq özünə nəzarət olmalıdır, pəhriz nömrələrinə əməl etmək, yəni digər həzm pozğunluğu olanlardakından daha artıq əməl olunmalıdır. Çünki həzmi nə qədər pozduqca o əmələ gələn daha öncəki proseslərin kəskinləşməsinə gətirib çıxarda bilər. Bir, yəni həkim nəzarəti altında 6 aydan bir olmağı mütləqdir və hər 3-4 aydan bir məsləhət görülür ki, Herbaflor şirkətində istehsal olunan hepatiya çayından istifadə etsin. Hepatiya çayından istifadə edən zaman bir ay müddət bitdi, fasilə versin, sonra il ərzində bir neçə dəfə kurs edə bilər. Yəni, bu onun sağlamlığı üçün, həm həzm sistemi funksiyasını normallaşdırmaq üçün və qaraciyərin özü-özünü bərpa etmə funksiyasını artırmaq üçün daha əhəmiyyət kəsb edir. Təşəkkür edirəm. Ulduz xanım, əlavəniz varsa, buyurun. Əlavəm var. Yaxşı olar ki, həm də qaraciyərə görə hər hansı bir yığımı mütləq qəbul etməlidir. Qəbul edə-edə də istifadə etsin. Qızıl ağacın
köklərindən. Yəni köklərini qaynatmaq lazımdır. 5 dəqiqə soyudub süzmək. Yəni çox yox gündə 2 dəfə, 3 dəfə hardasa 30 qram daxilə qəbul etsin. Bir də əvvəlik bitkisi mən məsləhət görərdim. Əvvəlikdən çox istifadə etsin. Əvvəliyi qaynadır. Bir 5-10 dəqiqə qaynadır və yaxud da onu düyü ilə bişirmək lazımdır. Bundan da, yəni bunu 3 dəfə çox içmək lazım deyil. Lazımdır bunu elə bir 2 saatdan bir, 3 saatdan bir, 1-2 qurtum qəbul etmək. O, ümumiyyətlə, bağırsaqların mikroflorasını bərpa edir. Bir də mənim öz bitki yığımım da var, hepar, qaraciyərə görə. Yəni, ondan da istifadə edə bilər. O, ümumiyyətlə, qaraciyərin funksiyasını bərpa edir. Yəni, bir müddət, bir ay, iki ay müddətində fasıl, daha doğrusu mən ona deyə bilərdim ki, ümumiyyətlə, bir il müddətində qaraciyər funksiyasını bərpa etmək üçün bitkilərdən istifadə etsin. Məsələn, 20 gün içir, 10 gün fasilə, 15 gün içir, 15 gün fasilə. Bu qayda üzrə həmişə fasillərin miqdarını artıra-artıra bir müddət qəbul etsin ki, bu onda qaraciyər funksiyasını bərpa edəcəkdir. Təşəkkür edirəm. Nəzərə alsaq ki, qaraciyər həm qida rejimimizi doğru dürüst əməl eləmək üçün fəaliyyət göstərir, həmçində qan dövranını bərpa eləyir, müxtəlif hormonları istehsal edən bir orqandır. Yəni, qaraciyər elə böyük bir orqandır ki, ən böyük zavodlardan biridir daxilimizdə. O zaman bunun funksiyası pozulanda şübhəsiz ki, həm ya diareyaları, ya qəbzliklər və s. yarana bilir. Ona görə də yaxşı olar ki, yemək rasionu bayaq dediyim kimi düzgün əməl olunsun. Məsələn, ət məhsullarından, yağlı ət məhsullarından tamamilə istifadə olunmamalıdır. Yəni, tutaq ki, iri buynuzlu heyvan məhsullarından da istifadə olunmamalıdır, çünki bunlar gec həzm oluna bilir. Sonra burada bəzən biz deyirik ki, toyuqlardan filandan istifadə olunsun, amma çalışmaq lazımdır ki, bir halda ki, qaraciyərdə problemlər yarana bilir, çalışmaq lazımdır ki, o bud məhsulların, toyuq budlarından filanlar istifadə olunmasın. Belə ki, onların da tez böyümək üçün vurulmuş, onlara vurulmuş xüsusi hormonlar, yəni çox qısa müddətdə onlar böyüyürlər. Bu da biraz qaraciyər üçün problemlər yarada bilər. Ona görə də çalışıb həyat toyuqlarından istifadə olunmalıdır, balıqdan istifadə olunmalıdır, sonra yeməklərdə demək olar ki, dənli bitkilərin yeməyindən istifadə olunmalıdır. Məsələn, vələmirdir, çovdardır, bunların sıyıqlarından istifadə olunmalıdır. Yəni, belə şeylər, çünki vitaminlərlə zəngindirlər, B qrupundan olan vitaminlərlə zəngindirlər. Həmçinin də məsləhət görərdim ki, ara bir zəfəran dəmləməsindən istifadə edəsiniz. Zəfəran dəmləməsi həm qaraciyərin fəaliyyətini yaxşılaşdırır, həm qan dövranını bərpa edir, həmçinin də viruslara qarşı antiseptik təsir göstərir. Belə əziz tamaşaçılar, bizim telefonumuz açıqdır və bizim SMS-lərimiz olduqca çoxdur. Mən istəyirəm ki, bir telefonda qəbul edək, sonra SMS-lərə cavab verək. Alo. Alo. Bəli. Salam, mələküm. Əleyküm, əsalam. Sizi Gəncədən narahat edirəm. Buyurunuz. Mənim marozinik bitkisi lazımdır. Mən onu hardan tapa bilərəm və onu nə ilə əvəz edə bilərəm? Bu marozinik bitkisi, biz bundan neçə ildir danışırıq və deyirik ki, bu marozinik bitkisi bir qədər zəhərli olduğu üçün çox zaman onun istifadəsi, demək olar ki, məsələn, Hepaflora şirkəti istehsal edirdi, artıq istehsal etmir. Digər apteklərdə ola bilir ki, tapılsın, məsələn, Rusiyadan gətirilmə ola bilir ki, tapılsın. Amma indi mən bilmirəm, sizdə var bu şaxta görə? Bəli, bizdə həmişə olur. Ola bilsin ki, arada fasilələr olur, bir həftə, iki həftə olmur, amma demək olar ki, həmişə olur. Şaxta gülü bitkisi, marozinikdir. Yəni, onu da verəndə düz zəhərlidir, amma xüsusi sxem üzrə qəbul etməlidir. O sxemdə müddətlidir. Çox az dozada qəbul olunur özdə, çox kiçik dozada, hətta bıçağın burnunda belə qəbul olunur. Ona görə də bu bitkidən geniş istifadə eləmirlər, adətən nəzarət altında istifadə edirlər. Biz qısa reklam fasilələrinə ayrılırıq, reklamlardan sonra bir yerdə olacağıq, bizdən ayrılmayın.